Abşeron polisinin iki elanını diqqətinizə çatdırıram. Şəkildə gördüyünüz 21 yaşlı Əsədova Jalə Elşən qızı ötən ilin iyun ayının 21-i doğum günü yaşadığı evdən çıxaraq bir daha geri qayıtmayıb. Jalə Əsədovanın boyu 165 sm, arıq bədən quruluşludur. Abşeron polisi tərəfindən axtarışa verilən digər şəxs isə Ağayeva Elvira Mərdan qızıdır. Elvira Ağayeva yeni il gecəsi evdən çıxıb naməlum istiqamətdə gedərək itkin düşüb. Onun boyu 165 sm, kök bədən quruluşludur. Gözləri şabaldı, saçları qəhvəyi rəngdədir. Axtarışa verilən Jalə Əsədova və Elvira Ağayevanı görən və yerini bilənlərdən Abşeron rayon polis idarəsinə və ya Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat vermələri xahiş olunur. Salam, axşamınız xeyir, qanundan kənar efirdədir. Bugünkü verilişimizdə görəcəksiniz. Polisə müqavimət göstərən bacanaqlar. Narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olanlar. Marixuana almışam. Özüm istifadə edəyəm onu. 67 milyon manatdan artıq məbləğdə maddi ziyanın ödənilməsi təmin edilib. Şəkidə qəzaya düşən bacanağın avtomobilin hadisə yerindən yayındırmaq istəyən şəxs tutulub. Bacanağına görə özünü oda atan şəxs saxlanılıb. 51 olan bacanaqlar polisə müqavimətdə göstəriblər. VAZ-2106 markalı avtomobili idarə edən sürücü Tehran Cabbarov idarə etməni itirib və nəticədə nəqliyyat vasitəsini yolun kənarındakı işıq dirəyinə vurub. Ərazidə xidmət aparan yol patrol xidmətinin əməkdaşları hadisə yerinə yaxınlaşıb və yoxlama zamanı avtomobildən düşən sürücü yol polis əməkdaşları ilə mübahisə edib. Bu zaman nəqliyyat vasitəsindəki sərnişin Tehran Cabbarovun bacanağı Elcan Bəxtiyarlı avtomobili sürərək oradan uzaqlaşmağa cəhd edib. Hər iki şəxs saxlanılıb və avtomobillə birgə şöbəyə gətiriliblər. Dibi müayinədən keçirilən bacanaqların sərxoş olduqları məlum olub. Onların barələrində toplanmış materiallar hüquqi qiymət verilməsi üçün rayon məhkəməsinə göndərilib. Gəncə Ağır Cinayətlər Məhkəməsində terrorçuluqda təqsirləndirilən daha iki Ermənistan vətəndaşının məhkəməsi keçirilib. Təqsirləndirilən şəxslərə Cinayət Məcəlləsinin 4 maddəsi ilə ittiham elan edilib. Sabunçu rayon məhkəməsinin inzibati binasında Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Elmin Rüstəmovun sədrliyi ilə keçirilən prosesdə sənədlərin tədqiqi mərhələsi keçirilib. Sənədlərdə qeyd edilib ki, bu iş təqsirləndirilən şəxslərlə birlikdə tutulan digər 4 nəfər ötən il Ağdam rayonunda olan minaların xəritələrinin Ermənistan tərəfindən verilməsi müqabilində qarşı tərəfə təhvil verilib. Həmçinin sənədlərdə qeyd edilib ki, İşxan Sarkisyanın telefonuna baxış zamanı 2019-cu ildə çəkilmiş faildə Azərbaycanın Tovuz rayonunun Ağbulaq kəndinin koordinatları müəyyən edilib. Həmin kənddən 40 km aralıda Əyyublu kəndinin ərazisində isə Bakı-Tbilisi-Ceyhan neft kəmərinin stansiyası mövcuddur. İşxan Sarqısyanın telefonuna keçirilən baxış zamanı 2021-ci ilin may ayının 27-sində Kəlbəcər rayonunun yuxarı ayrım kəndinin mina düzəlmədən qabaq görüntüləri aşkar edilib. Məhkəmə istintaqı başa çatdırılıb. Prokuror çıxış üçün məhkəmədən vaxt istəyib. Proses fevralın 28-nə təyin edilib. Qeyd edək ki, hər iki şəxsə Cinayət Məcəlləsinin 214.2.3-cü terrorçuluq, odlu silahdan və silah qismində istifadə olunan predmetlərdən istifadə edilməklə törədildikdə, 228-ci qanunsuz silah əldə etmə, 318-ci qanunsuz ölkə sərhədini keçmə, 282-ci təxribat törətmə maddələri ilə ittiham elan edilib. Ötən il 31.131 cinayət qeydə alınıb. İbtidai istintaqı tamamlanan cinayət işləri üzrə 67 milyon manatdan artıq məbləğdə maddi ziyanın ödənilməsi təmin edilib. Təqsirləndirilən şəxslərə məxsus xarici ölkələrdə yerləşən əmlakların müsadirə edilməsi prosesinə başlanılıb. Baş prokurorluqda 2021-ci ilin yekunlarına və qarşıda duran vəzifələrə həsr olunmuş geniş kollegiya iclası keçirilib. Prokurorluq və Daxili İşlər orqanlarının qarşılıqlı və effektiv əməkdaşlığı nəticəsində ötən il qeydə alınmış 31.131 cinayətin 87,3%-nin açılması təmin olunub. Bu barədə Baş Prokuror Kamran Əliyev prokurorluq orqanları tərəfindən 2021-ci ildə görülmüş işlərin vəziyyəti və qarşıda duran vəzifələri müzakirəsinə dair keçirilmiş geniş kollegiya iclasında məlumat verib. 2021-ci ildə Baş Prokurorluğunun istintaq idarəsində 328 cinayət işinin ibtidai istintaqı aparılmaqla 120 şəxs barəsində 96 cinayət işinin istintaqı yekunlaşdırılıb. Bunlardan 24 şəxs barəsində 17 iş qəsdən adam öldürmə faktları ilə bağlı olub. İstintaq idarəsində ibtidai istintaqı tamamlanan cinayət işləri üzrə 67 milyon 165 min manat məbləğində maddi ziyanın ödənilməsi təmin edilib. Bağlı qalmış 8 cinayət işi açılıb. Ötən il ərzində 10.943 nəfər şəxs barəsində amnistiya tətbiq edilib.
kollegiya iclasında baş prokuror həmçinin bildirib ki, təqsirləndirilən şəxslərə məxsus xarici ölkələrdə yerləşən əmlakların müsadirə edilməsi prosesinə başlanılıb. Ötən il xüsusi müsadirənin həyata keçirilməsi istiqamətində aktivlərin aşkarlanması və izlənməsi sahəsində görülən tədbirlərlə təqsirləndirilən şəxslərə məxsus 227 daşınmaz əmlak, 83 torpaq sahəsi, 314 nəqliyyat vasitəsi, müxtəlif banklarda 51 kart hesabı və 22 cari hesab müəyyənləşdirilməklə faktik olaraq təqsirləndirilən şəxslərə məxsus 109 nəqliyyat vasitəsi və 12 daşınmaz əmlak aşkar edilib. Valideyn hüquqlarının məhdudlaşdırılmasına dair məhkəmələrdə 12 mülki iddia qaldırılıb. 2021-ci ildə baş prokurorluq tərəfindən məhkəmə hökmlərindən ümumilikdə 1093 iş üzrə apellyasiya protesti verilib. Onlardan 545-i təmin edilib. Həmçinin 525 iş üzrə 605 şəxs barəsində kassasiya protestləri verilib, deyə Azərbaycanın baş prokuroru qeyd edib. İrandan Azərbaycana 30 kilogram narkotik vasitənin keçirilməsinin qarşısı alınıb. Məlumata görə Cəbrayıl rayon ərazisindən 2 nəfər naməlum şəxsin İranla dövlət sərhədini pozması sərhəd nariyyatı tərəfindən müşahidə olunub. Sərhəd zastavası dərhal silaha komandası üzrə qaldırılıb. Dayan əmrinə tabi olmayan sərhəd pozucularından biri havanın qaranlıq ərazinin meşələk və sıx kolluq olmasından istifadə edərək geri qaçıb. Digər qaçaqmalçı isə hadisə yerində saxlanılıb. Saxlanılan şəxsin İran vətəndaşı 37 yaşlı Əsədli Əli Xudaverdi olması müəyyənləşdirilib. Əraziyə baxış zamanı 2 ədəd bağlamanın içində ümumi 8-30 kilograma yaxın narkotik vasitə və psixotrop həblərə bənzər maddələr aşkar olunaraq götürülüb. Qeyd olunan fakt üzrə əməliyyat istintaq hərəkətləri davam etdirilir. Balakəndə narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən qəssəb saxlanılıb. Qəssəbi saxlamaqla polis əməkdaşları narkotacirin izinə düşüblər. Mürəbbə bankalarında narkotik gizlədən narkobaran tutulub. Balakən rayonunda narkotik vasitələrin alqı satqısı ilə məşğul olan şəxslər tutularaq məsuliyyətə cəlb edilib. Rayonun Tülü kənd sakini Dinar Seyidov saxlanılan zaman ondan qurdulmuş marixuana aşkarlanıb. Aparılan araşdırma zamanı rayon bazarında qəssablıq fəaliyyəti ilə məşğul olan Dinar Seyidovun narkotik vasitəni Əli adlı müştərisindən 50 manata aldığı məlum olub. Balakən bazarında ət satıram. Əlini belə ət alarkən tanıyırdım. Bir il onlar tanıyıram. Əlidən 50 manat verib 3-4 dəfə marixuana almışam. Özüm istifadə eləyənəm onun. Davam etdirilən tədbirlərlə həmin şəxsin Talalar kənd sakini Əli Əhmədov olduğu müəyyən edilib və o da saxlanılıb. Saxlanılan şəxsin yaşadığı ünvana baxış keçirilərkən zirzəmisindəki mürəbbə bankalarının arasında 5 şüşə qaba yığaraq gizlətdiyi narkotik vasitə olan qurdulmuş marixuana, eləcə də çətənə bitkilərinin hissələri aşkarlanaraq maddi sübut kimi götürülüb. Keçən il əkmişdim nəşə, vardı 6-7 dənə əkmişdim. Onları qurutmuşdum, yığmışdım. Evin altındaydı, mürəbbə bankaların içindəydi. Faktla bağlı cinayətçi başlanılıb. Saxlanılan şəxslərin ətrafında istintaq əməliyyat tədbirləri davam etdirilir. Polis əməkdaşları tərəfindən ötən 2 gün ərzində törədilmiş 99 cinayətin üstü isti izlərlə açılıb. Axtarışda olduğuna görə ümumilikdə 41 nəfər, o cümlədən borclu şəxs qismində axtarışda olan 29 nəfər saxlanılaraq aidiyyəti üzrə təhvil verilib. Əməliyyat axtarış tədbirləri ilə narkotiklərlə əlaqəli 62, qanunsuz silah sursatla bağlı 14 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 92 nəfər saxlanılıb. Səbail rayon polis idarəsi və 9-cu polis bölməsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı növbəti əməliyyat keçirilib. Belə ki, paytaxt sakini olan Samir adlı şəxsi narkotiklərin satışını həyata keçirdiyi barədə polis bölməsinə əməliyyat məlumatı daxil olub. Həyata keçirilən tədbir nəticəsində həmin şəxs Samir Qurbanov tutularaq 9-cu polis bölməsinə gətirilib. Onun üzərinə baxış zamanı 5 qrama yaxın heroin aşkar olunub. Həmin şəxs ifadəsində yaşadığı evin yaxınlığında zirzəmidə küllü miqdarda narkotik vasitə gizlətdiyini də bildirib. Qeyd edilən yerə baxış zamanı Samir Qurbanova məxsus əlavə 3 kilogram 20 qram heroin aşkar edilərək götürülüb. O ifadəsində narkotik vasitələri ölkə ərazisinə qaçaqmalçılıq yolu ilə göndərən xarici ölkələrdən birinin vətəndaşından satmaq məqsədi ilə əldə etdiyini bildirib.
Səbail rayon polis idarəsinin 9-cu polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri digər bir əməliyyat zamanı isə rayon ərazisində yerləşən ictimai yaşayış obyektlərində silsilə oğurluqlar edən Sumqayıt şəhər sakini Tahir Əhmədov saxlanılıb. Araşdırma zamanı onun müştəri kimi getdiyi obyektlərdə zərər çəkənlərin ani diqqətsizliyindən istifadə edərək onların mobil telefonlarını oğurladığı müəyyən edilib. Tahir Əhmədovun etdiyi oğurluqların bir neçəsi obyektlərin təhlükəsizlik kameraları vasitəsilə də lentə alınıb. Restoranlardan birinə daxil olarkən hamının başının qarışıq olduğunu gördüm və iPhone mobil telefonu götürərək ərazidən uzaqlaşdım. Faktlarla bağlı hər iki şəxs barəsində 9-cu polis bölməsində toplanan materiallar Səbail rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Belə, bugünlük bu qədər. Biz ayrılan vaxt başa çatır. Mən isə sizinlə sabah eyni vaxtda, saat 20:45-də yenidən görüşəcəyəm. O vaxta qədər qanundan kənarda qalmayın.